Bugün 19 Martdır, cümə axşamıdır. İnşallah sizin üçün dua eləyəcəm. Ramazan da 29-cu günüdür. Mənim bu dualarımdan sonra inşallah amin yazın. Kimin xəstəsi var, kimin borcu var, kimin problemi var, kim dərsə imtahan verəcək, kim əməliyyata gedəcək, kim qərib yerdədir, işi zəif gedir. İnşallah yazsın bura. Amin. Rəbbim aləmin. İnşallah ilk duamız odur ki, Allah İmam Zaman ağanın zuhurun təcili eylə. Allah sənə an verirəm Peyğəmbər Rasulullahın hörmətinə, ehtiramına. Xəstəxanada, evdə xəstələr yatır, xəstəliyə yoruxanlar var. Allah Peyğəmbər hörmətinə onlara şəfa ver. İlahi sənə an verirəm Peyğəmbər Rasulullahın hörmətinə. Xanım Zəhra salamullah əleyhanın hörmətinə. Səhər-səhər dururlar, iş dalınca gedirlər. Allah onların ruhsun, bərəkətin bol eylə, gözəl eylə. Mərdi mazardan, böhtandan, şərdən uzaq eylə. Allah sənə an verirəm Peyğəmbər Rasulullahın hörmətinə. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə. Borcu olanların borcunu qaytarmağı onlara kömək elə, yol göstər. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə. İlahi sənə an verirəm Həzrəti Əlinin hörmətinə. İlahi bütün dualarımızı, ibadətlərimizi qəbul elə. İlahi sənə an verirəm Həzrəti Əlinin hörmətinə. Evsiz olanlar var, kirayə qalanlar var. Allah sənə an verirəm Həzrəti Əli əleyhissalamın hörmətinə, ehtiramına ev qismət elə hamıya. İlahi sənə an verirəm Həzrəti Əli hörmətinə. Bütün küsənləri bir-birinə barışdır, mehriban elə. İlahi sənə an verirəm Həzrəti Əlinin hörmətinə. İlahi sənə an verirəm Əli Əkbərin, Əli Əsgərin hörmətinə. Cavanlarımızı qoru, körpələri qoru. Peyğəmbər hörmətinə yaşdırağımızı qoru. İlahi sənə an verirəm Həzrəti Əlinin hörmətinə. Kimsə əməliyyata gedəcək, o əməliyyatdan canında bir qram ağrı olmasın, sağ-salamat çıxsın əməliyyatdan. Sənə an verirəm xanım Rüqəyyənin hörmətinə, xanım Zəhranın hörmətinə. İlahi məktəbə imtahan verəcəklər. İlahi sənə an verirəm İmam Hüseyn ağanın hörmətinə. O məktəbdən imtahanın əla qiymətə alsın. Ailəsi, valideynləri sevinsin. İlahi sənə an verirəm Həzrət İmam Hüseyn ağanın hörmətinə, izzətinə. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə. Qəribdə olanlarımızı qoru, bütün sürücülərimizi qoru. İlahi sənə an verirəm İmam Hüseyn ağanın hörmətinə. Kimlərsə əsəbləşib, ilahi sənə an verirəm Yaqub peyğəmbər hörmətinə, Peyğəmbər Musanın hörmətinə, Həzrəti Yusuf peyğəmbərimizin hörmətinə onlara səbir ver. İlahi dustaqlar var, dustaqların da ailəsinə qovuşdur. İlahi sənə an verirəm Həzrəti İmam Musa Kazım ağanın hörmətinə, Həzrəti Yusuf peyğəmbərimizin hörmətinə, dustaqların körpələrinə, ailəsinə, atasına, anasına qovuşdur. İlahi sənə an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə, izzətinə. İlahi sənə an verirəm Həzrəti Əbəlfəz ağanın hörmətinə, əsgərlərimizi qoru. İlahi sənə an verirəm İmam Hüseyn ağanın hörmətinə, qazilərimizə tezliklə acil şəfa ver. İlahi sənə an verirəm Əmir əl-Mömin ağanın hörmətinə, şəhidlərimin ruhlarını şad elə, onların atasına, anasına, qohum əqralarına sənə an verirəm Həzrəti Əlinin hörmətinə səbir ver. İlahi sənə an verirəm İmam Hüseyn ağanın hörmətinə, İmam Zaman ağanın hörmətinə. O qədər dualarımız var, dilimizə gətirə bilmirik. Qəlbimizi sən bilirsən də ilahi. O qəlbimizə dualarımızı da bizlərdən qəbul elə. Bu Ramazan ayı qurtarır, bir günə qurtarır, bir 29-cu gündən Allah gələn namaz Ramazan ayı çıxmağı bizlərə nəsib elə. Allah bu dünyada imamlı getməyi bizlərə nəsib elə. Təqvalı olmağı bizlərə nəsib elə. Sənə an verirəm Həzrəti İmam Hüseyn ağanın hörmətinə. Allah qəbul etsin.